oynaq ağrıları deyəndə uşaqlara dərhal revmatizm yada düşür, amma revmatizm sadəcə oynaq ağrısı demək deyil. Revmatizm kəskin bir xəstəlikdir. Boğazda infeksiyadan sonra oynaqların da ürəyin də zədələnməsi ilə özünü göstərir. Yəni burada oynaq şişməli, qızarmalıdır. Yəni uşaq gəzir, oynayır, temperatur yox, heç bir şey yox və siz düşünürsünüz ki, gəlir hərdən deyir ki, mənim ayaqlarım ağrır və siz düşünürsünüz ki, bəlkə bunun revmatizmi var, amma belə bir şey yoxdur. Yəni revmatizm bəlkə var deyə olmur, az və ya çox olmur. Yəni gedib bunu analizlə yoxlamırıq, ancaq klinikaya əsasən, yəni əlamətlərə əsasən bunun diaqnozu qoyulur. Yəni oynaq ağrılarını siz daha çox FMF düşünməlisiniz. Bayaq izah etdiyim kimi ki, oynağın da seroz qişası var və burdan da demək, iltihab ola bilir. Bunu daha düşünməlisiniz. Nəinki revmatizm xəstəliyini.